Dünən sentyabrın 4-də Azərbaycan Milli İncəsənət Muzeyində Yahudi əsilli İsrailli şairə Rahel Burşteynin yaradıcılıq gecəsi keçirilmişdi. Burada Rahelin yaradıcılığından, acınacaqlı həyat yollarından, fəlsəfəsindən bəhs olunmuşdu. Tədbirdə Bakıda yerləşən İsrail səfirliyindən, Dağ Yahudiləri Dini İcmasından, Bakı Dövlət Universitetindən, Azərbaycan Dillər Universitetindən, ADA Universitetindən nümayəndələr və digər qonaqlar iştirak etmişdilər. Tədbirdə Rahelin müəllifi olduğu şeirlər səsləndirilmiş, onun yazdığı sözlərə əsasən bəstələnən mahnılar ifa edilmişdir. İsrailin Azərbaycandakı səfirliyinin müavini Avital Rosenberg tədbirdə çıxış edərək bildirib ki, kitabın Azərbaycan dilinə tərcümə olunması İsrail səfirliyinin təşəbbüsü ilə reallaşıb. Qeyd edib ki, müəllif bununla İsrail xalqının mədəniyyətini Azərbaycana tanıtmağa çalışıb. Səfirliyin müavini qeyd edib ki, kitabın tərcüməsində rus dilində tərcümə olunmuş mətnlərdən istifadə edilib. O, tərcümənin olduqca dəqiq edildiyini vurğulayıb. Kitabı Azərbaycan dilinə çevirən ssenarist şair və tərcüməçi Vaqif Rəsuloğlu bildirib ki, bu, onun yahudi şairlərindən ilk tərcüməsi deyil. O, İsrail dövlətinin yaradılmasının 70 illiyi münasibəti ilə İsrailin 100 şairi adlı kitabının da müəllifidir. O qeyd edib ki, Rahel Bulşteyn mənim ən çox sevdiyim İsrailli şairədir. Tədbirdə çıxış edən Dağ Yahudiləri Dini İcmasının sədri Milik Yevdayev bildirib ki, böyük şəxsiyyətlərin ömrü yaşadıqları illərlə deyil, gördüyü əməllərlə ölçülür. Mən Rahelin həyatı ilə tanış olanda onun acı taleyini hiss etdim, dedi. Tədbir boyunca Rahel Bulşteynin Azərbaycan dilində şeirləri səsləndirilib. Azərbaycan Dillər Universitetinin tələbəsi Gülər Tağıyeva müəllifin İvrit dilində Doğma Torpağım adlı şeirini oxuyub. Sonra Yekaterina İsayeva müəllifin şeirinə bəstələnən kədərli motiv mahnısını ifa edib. Bakı Dövlət Universitetinin Şərqşünaslıq Fakültəsinin Regionşünaslıq İsrail üzrə ixtisasının 2-ci kurs tələbəsi olan Elnarə Həsənova Rahelin sonuncu görüş şeirini səsləndirmişdir. Bakı Dövlət Universitetinin tələbəsi İlnara Həsanova şeirin Azərbaycan dilinə tərcüməsini oxuyacaq. Sərfələr 42-43. Bu yarım görüşdür, ötən baxışlar. Elə bil, din açır, canlandırıldı. Kömündən silindi incə baxışlar, aləmlər bir anda yox oldu indi. Xəyal divarları uçulub gedib, əsən küləkləri saxlama olur. Nə qədər isəm də tənzim eləyim, axır söz olub könlümə doldur. Rahel Bulşteyn dünyaca məşhur yahudi şairəsidir. O, öz əsərlərini əsasən ivrit dilində yazıb. Rahel 1890-cı ildə Saratovda tacir ailəsində anadan olub. O, yahudi məktəbində oxuyarkən, həmin vaxtlarda da şeir yazmağa başlamışdı. 1909-cu ildə Rahel Rusiya imperiyasını tərk edərək İsrailin Rehovot şəhərinə köçürüb və orada ivrit dilini öyrənib. 1910-cu ilin payızından etibarən o, kənd təsərrüfatı briqadasının tərkibində zeytin plantasiyalarında işləməyə başlamışdı. 1911-ci ilin aprel ayından tələbə olan Rahel Kineretin gölünün yaxınlığında məskunlaşmış və ömrünün ən yaxşı günlərini məhz orada keçirmişdi. Şairə ömrün bu çağlarını şeirlərində tez-tez xatırlayır. Rahel 1913-cü ildə aqronom olmaq məqsədi ilə Fransa şəhərinə təhsil almağa gedib. Bir müddət sonra Birinci Dünya müharibəsi başlayıb və Rahel İsrailə qayıda bilməyib. O, Rusiyaya gedərək yahudi qaçqınlarının uşaqlarına qulluq edib. Təəssüf ki, orada vərəm xəstəliyinə yoluxub və 40 yaşında dünyasını dəyişib. Rahel ən yaxşı şeirlərini Tel-Əvivdə tənha və ağır xəstə vəziyyətində yaşadığı vaxtlarda yazıb. 1931-ci il aprelin 16-sında vəfat edən şairə şeirlərində tərənnüm etdiyi Kineretin sahilində dəfn olunub. Allah rəhmət eləsin, ruhu şad olsun.